Hörmətli vətəndaşlar, bu gün gəlişimizi başlayırıq. Leksiyadəsi də qadırız, o Washington'dan sözləyimiz. Leksiyada sözləşdən burun bir işgə qız gəb, çünki hörmətli vətəndaşlar, 13-cü günü, yəni bir gün digəndək, ikinci gün digəndək, Amerika Birləşmiş Ştatlarının Prezident Trump əfəndi, Amerika Birləşmiş Ştatlarının sabıq dövlət işlər katili, rəqistirlərisinin vəzifisini elib taşıdı. Bu doğru da hazır qılqılı köp bombası mı? Likən onun ornağa belgilengen əslədiki Amerika Birləşmiş Ştatları Mərkəzi Ahbarat İdarəsinin başlığı Mike Pompeo dövlət işlər katibi qılıb belgiləndi. Bu bəlkə intayin zor özgürüş. Hazır Mike Pompeo əpəndini torbətlərdə qatı qol adam bulub mu? Xitayğa qatı qol adam deyişmadıdır. Yəni, kiyinki tərəqiyyatını görürüz, ölmətlik vətəndişim. Bu, böyle iş. İkincisi, hazır Çavuşan söhbəti doğrusudur, naiti dağdoğuluq başlanan. Həndi Çavuşan söhbəti doğrusudur. Çavuşan ilə söhbət ötküzüş doğrusudur. Əvvəl Koreya söhbət ötküzüb. Yəni, ondan ki, Amerika Birləşmiş Ştatları söhbət ötküzüqan fikirgə gəlgəndək durulub. Onun mu tərəqiyyata qarayımız? Bugün sözləyidiqan leksiyalarımız asaslıqı yuqarqı məzmunlarını dəvr qılğanlarla davamlaşdırırmız. Birinci mavzu bunda tuyuqsuz almaşdırıldı. Amerikanın yeni dövlət işlər katibi Cungoğa qatı qol buludu. Mavzuyla xəbər 3-cü ayının 13-cü günü Fransiya Xalqara Radio Stansiyası Xitay dil proqramı ilan qılındı və Van Vitor betəgə köçürüb besil. Xəbər mündaq başlandı. Amerika diplomatiya sahası yəni bir yeni rəhbər girişdi. Prezident Trump həftənin 2-ci günü, yəni 3-cü ayının 13-cü günü dövlət işlər katibi Tillerson tuyuqsuzla xizmət edən bikar qıldı. Onun ornığa qatı qol deyib qaralğan Cungoğa qatı qol pozisiyaya tutuduğan əsli Mərkəzi Axbarat İdarəsinin başlığı Mike Pompeo Amerika Birləşmiş Ştatlarının dövlət işlər katibi qılıb təyinləndi. Prezident Trumpın sabiq dövlət işlər katibi Tillersonu xizmətindən boşadığanlıq toğrusudakı xəbər bunundan buran tarqalğan idi. İxan Mobil Neft Şirkti Qroyunun modeli rəqistirilirsin. Xizmətkər yanı Prezident Trump ilə yaxşı münasibətdə bulalma. Axırı rəsmi xizmətdən qaldırıldı. Prezident Trump Twitterdə fikir qaldırıb bu xəbərini tarqatdı. Muhbər Tillersonu sual qoyğanda mən bu işdən mətbuat arqalı xəbər tapdım, deyib cavab verdi. Tillerson dövlət işlər katibliyi xizmətini 14 ay bicirgən buldu. Xizmət müddəti nəhayət qısqı bolğan dövlət işlər katibi bulub hesablandı. Mike Pompeo hazır Amerika Birləşmiş Ştatları dövlət işlər katibi bulub belgiləndi. Bəzi təhlilçilər Mike Pompeo köz qaraş cəhəti Prezident Trump ilə çıxışalaydı deyib göstərdi. Pompeo'nun Cungoğa tutulduğun meydanı qatı qol deyib qarılıb atıdı. Yeni təyinlənən dövlət işlər katibi Mike Pompeo nurğun sorunlarda Cungo Amerikaya təhdid deyib təkidləgən və şündaq göstərdi. O, ötken il 7-ci ayda muhbirinin bir qatımlıq ziyaretini qəbul qılğanda uzundan qarğanda Amerikanın bir xətərliyi gəlir. Yetib kilidigan xiris Cungodan kilidi. Rossiyadan emas. Deb ko'rsatgan. Cungo Amerikaning raqobatchisiga aylanish iqtidoriga ega deb ko'rsatgan. Cungo harbiy kuchini o'zlik-so'z taraqqiy qildirib, yer shari bo'yicha Amerika bilan qarshilashmoqchi bo'layotgan deb ko'rsatgan. Cungo harbiy kuchini taraqqiy qildirib, yer shari bo'yicha Amerika ilə qarşılaşmaqçı bolovatıdır, deyib mi görsətdi? Prezident Trumpın Tillersonu vəzifədən qaldırğanlığı Aqsaray, nə Aqsaray, mındaq kəndiydi. Prezident Trumpın Tillersonu vəzifədən qaldırğanlığı nə Aqsaray, mındaq kəndiydi. Çavuşan bilən tarixi xarakterlik fikir işitim burad.
Çavşan bilen tarihi karakterle kuşuruştum buran. Prezident bir yepyeni diplomatla kuşunu buluşunu ümit kıldı. Çavşan bilen tarihi karakterle kuşuruşuş buluştum buran. Prezident Trump bir yeni diplomatik diplomatiye kuşunu buluşunu ümit kıldı. Ümit kıldı. Kızıkarlık bir tarif şok ya. Ötken yılı 10. ayının başlarında Prezident Trump ile Kim Jong-un birbirini tanıklaşıp turgan mezgilde Çavşan'dan gerizini bilmekçe bulup atkan telleri sonra karatıp o Çavşan bilen sohbet kuremen deyip vakti sırap kılıp atıdu deyip görsetken. Sen küçüğünü saklap kal. Biz kılıç kıtıgeçlik işimizi kılemiz deyip görsetken. Prezident Trump Aksaray'ın güllük bağıtısı da muhbarığa mındak görsetti. Rakisteller için bilen yakşı öttüm. Lekin işkimizin otlarısı da pikir ihtilapları körüldü. Prezident Trump matbuatkı mındak dedi. Mən telleri son bunun deyken tekeme bəxtlik buludu dep oylayman. Telleri sen kısıkçı hizmet eden ayrılış notku sözlüdü. Üçüncü ayının 31. günü hizmet ordumdan ayrılımın. Mən hizmetlaştırımı rahmet eğitimen dedi. Lekin Prezident Trump'a bir cümleme rahmet demedi. O, Washington, Rusya'nın tüyüksüz hareketlerine ispatları inkas kaytırışı lazım de görsetti. Washington, Rusya'nın hareketlerine ispatları inkas kaytırışı lazım deyip görsetti. Televizyon hizmeti den kaldırıldı. Bunun den Prezident Trump hükümeti işki ciddilik ne göre valgalı buludu. Prezident Trump televizyonun hizmetinin kaldırılgalı ayrı planlı Kaliforniya kitip etip televizyonun özüge tılpın arkalı uhtardı. Amerika Koşmuş Ştatları Devlet Mahkemesi Yardımcı Devlet İşler Katibi Gidsin bunda görüşen. Devlet İşler Katibi Tillerson nemüçün hizmetten kaldırılgallığının sebebini bilidi. Tillerson əsildi Amerika diplomatiyesi kuş çıkarmakçı bolgan idi. Bir neçə minut ötkendiyin ki Prezident Trump Yardımcı Devlet İşler Katibi Gidsin'nin hizmetini mu elib taşladı. Onun mu hizmetini elib taşladı? Gidistan matbuatı mındak dedi. Mən öyüm gibi verip dem elişki aldıravatım. Amerika Koşmuş Ştatları Devlet Mahkemesi de 70 min diplomat işleydi. Ulanın 250'den artık, ula 250'den artık baş elçi ve dünyanın her kayısı yayılırdı ki konsulhanlığa tarqalardı.